Hasta tamam. Çorap pulu ver de. Çorap pulu ver de kardeşim. Kardeş, hasta da çorap pulu ver de. Allah sana razı olsun. Allah. Yakin ki sen güne 15-20 mat kazanırsan. Bəs nəyə görə ehtiyacı olanlara kömək eləmirsən? Borcum nə qədərdir? 6 manat. Buyur, çıx. Məlum xırda yoxdur. Yoxdur. Get xırdala gətir.